Hər vaxtınız xeyirli olsun əziz dostlar. Maşın bazarından salamlayıram hər birinizi. Bu videoda sizə E39 kuzalı BMW-lər çəkib göstərəcəm. Keçən səfər izləyicilərimiz xahiş eləmişdi. Bir video şəklində hamısını çəkib göstərək. Maşın sayı çox olsa təbii ki bir video şəklində sizə təqdim edəcəyik. Olmasa digər videoların arasında bu maşınları izləyə biləcəksiniz. İlk maşını göstərim sizə. Burada diqqətimi cəlb elədi. İndi sahibindən də məlumatları alaq. Allah bazar versin qardaş. Neçənci ildir maşın? 96-cı il. Aha. 2.8 motor. 2.8 motor. Sana vardı ki. 2.8 96-cı ildir. Evet, 96. Vəziyyətində 447 min kilometrdə yürüyüşü vardı. Evet. Başqa? Karovka motor ideal vəziyyətdə. Yağ yemir falan. Belə şey. Yəni yoxdur qətiyyən. Aha. Hər şey qaydasındadır. Hər şey qaydasındadır. Salon qaydasındadır baxıram. Bir an yuxarıda gitsin. Yuxu işləyir. Yox. Yox işləmir. Kondisiyonu filan hamısı qaydasındadır. Qaydasındadır. Motor karovka deyilsə əsas qaydasında. Maşın udarıya vuruğu. Heç bir şey elə bir yoxdur. Udar yoxdur. Yürü udar yoxdur. Hə. İngilvari olacaqdır. İngilvari olacaqdır. Hədim məsələdir. Hə. Heç elin maşın. Aha. Maşına harada baxmaq ola? Beşbatanda baxaq. Beşbatanda alırsınız. Beşbatanda. Əlaqə nömrəniz? 055 203 0626. 2.8 nə qədər yandı? Tək vanusdur. 2.8. Nə qədər yani, yandı? Sərfiyyət nə qədərdir? 100-ə verəlim də şəhər içində 12. 12. Pasta yəqin biraz aşağı olur. Pasta, hə, ola düşür. Sürüşündən asılı da, yəni 2.8 motor bilənlər bilir ki, nə cür motordur. Bəli, bəli. Qiyməti nədir maşının? Maşının qiyməti 7500. 7500. Razılaşma olacaq yoxsa son? Olacaq. Olacaq. Maşına baxandan sonra dostlar razılaşmaq mümkün olacaq. Çöldən də vəziyyətini çəkim göstərim izləyicilərimizə. Çox sağ olun, Allah bazarınızı versin. Siz düşməsəz var, problem yoxdur. Növbəti E39-u təqdim edim sizə əziz dostlar. Bir dənə də maşın var burada. Ümid edirəm sahib eşidəniz öləcək. Bir video şəklində təqdim edəcəm. Lüku var. Avtomat sürətlər qutusu. Məsələn, salon belə salonu gördünüz. İndi sahibinə məlumatları alaq, təqdim edəcək. Allah bazar versin qardaş. Neçənci ildir maşın? 99-dur. 99-dur. Motor nədir? 2.8 qoşaq vanusdur. 2.8 qoşaq vanus. Maşallah, bu da 2.8. Bayaqşı da 2.8-dir. Vəziyyət nətərdir motoru, karokası? Yaxşıdır. Qaydasındadır. Bəli, bəli. Maşının udarı burğu olmuyor mu? Deyil. Yox. Kapasada kaska lanır məsələn. Aha, kaska deyib ama udarı olmuyor. Hə, elə udarı yoxdur. Tamam. Bu sat xərc tələb edir yoxsa? Yəni bu sat alıb aparsalar nələrə gəzdirəcəklər yoxsa otur sürdür? Yox, oturub sürəcək məsələn, təkərdir məsələn. Çək olar, alar məsələn. Aha. Xırda xoş, yəni baxarda içində nəyəsə, salonda xoş gəlməz, nəyəsə, deyəsə. Hə, xoş üçün. Maşın harada olur, harada baxmaq olar maşına? Maşın Sumqayt olur. Sumqayt, Sumqayt digər baxa bilərlər. Əlaqə nömrəni deyin, zəhmət olmasa? 099-801-5000. 5000. Yəni qabaqdan da göstərim, sonra qiymətini soruşaram. Qiyməti nədir maşının? 8.5. 8.5 deyirsiniz. Razılaşma olacaq yoxsa son qiymət? 8.5 son qiymət. Son qiymət. Tamam. Allah bazar versin qardaş. Çox sağ olun. Növbəti E39-u təqdim edim sizə. 98-ci ildir. 2.8 motordur. 2.8 maşallah. Bu gün elə bir deyəsən hamı 2.8-lər çıxarıb. Tək vanusdur. Vəziyyət necədir? Motor, karovka. Əla vəziyyətdədir. Hə, heç bir problem yoxdur. Maşın problemi yoxdur. Yəni Allah sürürlər də. Əl gəzdirir. Əl gəzdirir. Qolma maşındır da göz qabağında. Aha. Nə soruşacağım? Udarı burğu olmayıb maşın? Yox, yox. Udarı yüngül dəyib gələn yerləri olar. Aha. Udar yox. Ciddi udarı yoxdur. Tamam. Burada monitor da var. Diktor karotka deyil, monitor. Aha. Salon. Bakacağım bu salon deyil. Hə. Salonu göstərək. Stabilizator yenidir. Nasazı deyil, nasaz. Çox fırlatmıram. Telefonu. Yəni, çöldən də çəkək göstərək dostlar. Millət gəlirlər bura.
Alqan nömrəsini deyin. 055. Aha. 537. Hı-hı. 3230. Qiymət nədir maşını? Qiymət bir paçka olmaz. Bir paçka. Razılaşma var, real müştəriyə. Olar, real müştərinə razılaşma. Aha, tamam. Allah razı versin. Çox sağ olun. Növbəti maşın bizim izləyicimizin birinin xahişi ilə X5. Həmin o əfsanəvi X5-lərdən. Salon səli gəldi, hər şey qaydasındadır. Hər şey qaydasındadır. Gedək çöldən də çəkək, sonra da sahibindən məlumatlar alıb sizə təqdim edəcəm. Bu, arxa görünüşü. Nömrəsi də eləyəsən. Nömrəsi alamayacaq, düşdü indi nömrəsi. Nömrəsi düşdü axı. Düşdü, düşdü. Allah baza versin. Neçənci ildir? 2003. 2003-cü ildir. Motor nədir? 3 motor. 3 motor. Necədir vəziyyəti? Motoru, karobkası? İdeal. İdealdir. Heç bir problemi yoxdur bugünkü gün. Alırlar, sürürlər də, düzdür? Bəli, al, otur, sür. Üzdən görsən deyil, kimi içərisi də gətirdi, səliqəlidir. Bəli, altı, üstü, hər bir yeri, heç bir problemi yoxdur. Hər istəsə alan adam, hansı yer istəsə, bəlkə yoxlatdıra bilər. Əla. Harada baxmaq olar? Belə durumu yağış düşməsin buna. Hal-hazırda burada bazardadır, amma maşın bazardan sonra Ağzabəddə olur. Ağzabəddə. Xoş gəlmişsiniz. Real müştəri olsa siz gələcəksiniz, yoxsa müştəri yaxınlaşacaq Ağzabəddəyə? Tanışarsınız? Bəli, bəli, danışar, baxar. Aha, Allah danışır. Əlaqə nömrəniz? 051. Aha. 720. 720. 2354. 2354. Bir də qiyməti? Qiyməti 14.5. 14.5. Dostlar, bu əfsanəvi X5-ə sahib olmaq istəsəz, baxmaq istəsəz, sahibi ilə əlaqə saxlayın, görüşün vaxtını və məkanını dəqiqləşdirərsiniz, maşına baxarsınız. Mən bəyəndim, ümid edirəm, o izləyicimiz var, yazmışdı X5 çəkərsən, ümid edirəm, siz də bəyənəcəksiniz.